Bax, mən bunun keyfiyyətini bəyəndim. Qəşəng keyfiyyətli bir manqal yığıblar, fərqli bir manqaldır. Günü-gündən maşallah Mərdəkan inkişaf edir. Xoş gördüm hər birinizi. Qəşəng ev axtarsınız, tapa bilmirsiniz. Mən buradayam, gəlmişəm. Sizlər üçün fərqli evlər çəkirəm. Allah hamınıza qəşəng ruzu bərəkət versin, can sağlığı versin. Ən önəmlisi, bax sizlər də hamımız belə gözəl evlərdə yaşayaq. Burada deyəcəm də, nə olub, qaça qaçdı, deyəcəm də harda olduğumuzu. Zaten hamı bilir ki, Rüfət bir dənə Mərdəkanda olur, ya da Şüvalanda olur. Mərdəkandayıq, dəyərli müştərilərimiz. Mərdəkanda 5 sot torpaq sahəsi olan 210 kvadratlıq bu evin təqdimatını eləyirəm sizlərə. Qəşəng, çox gözəl rəng tonları var mətbəx möbelinin. Mən bəyəndim, inşallah siz də bəyənərsiniz. Like'ları bol eləyin. Hətta sanitar qovşağını göstərmədik. Bax, görsənmi? Görürsən bir şey də deyir. Jaliz qapısı, orada həyətin sanitar qovşağı. Mərdəkanda daimi yaşaya biləcəyiniz bir yerdə Makaronlu deyilən ərazidə yerləşir bu evimiz. Burada da sanitar qovşağı, duşu. Daimi yaşaya biləcəyiniz bir yerdir. Əgər övladınız məktəbə gedirsə, məktəbə yaxındır, yola yaxındır, marketə yaxın. Yəni, insanın yaşamaq üçün nə lazımdırsa, hər bir şey var bu evin ətrafında. Burada hovuzudur, 8 metr uzunluğunda, 4 metr enində. Evin ətrafını dövr eləmək mümkündür. Bax, gəlin buradan da göstərim sizə. Evin ətrafını görürsünüz. Tam dövr eləmək mümkündür. Buradan fırlanıb gəlirsiniz o tərəfə. Hətta çardağa çıxmağa da belə yer qoyublar evin damına. Çardaq, oy da, palçığa girdik. Dəyərli izləyicilərimiz, bilirsiniz bu ev sahibi nə deyir? Deyir ki, Rüfət, çox keyfiyyətli ev tikmişəm. Materialları falan, tikintinin videoları, şəkilləri var. Mən də hər zaman sizlərə deyirəm ki, evlərinizi alanda şəxsi tikili belə alsaz, evlərinizi yoxlatdırmadan almayın. Ən azından şəklini, videosunu tələb eləyin. Getdik evin içində görüşərik. Allah, daxil olduq evin içinə. Dəyərli müştərilərimiz gözəl rəng tonlarından istifadə ediblər. Bilmirəm kamera arxasında nə qədər düşür, orada necə görə bilirsiniz. Amma rəng tonları mən bəyəndim. İnşallah siz də bəyəndinizsə, videonun həyəcanla qapılıb evi çox şey eləməyin. Mənim də orada bir-iki dənə like düyməsinə toxunun. Biz də sevinək. Like'ları çox görəndə sevinirəm mən. Buradan bax, hovuz görüntüsü. Adam hər gün səhər tezdən burada zavtırıq eləyir. Bəh, bəh, bəh. Qocalmaz, qocalmaz. Allah hər birimizə bax, belə gözəl evlərdə yaşamağı nəsib eləsin inşallah Rəbbim. Amin deyək. Burada birinci yataq otağını göstərək. Yataq otaqları da kifayət qədər genişdir. Bu 18 kvadratlıq bir yataq otağıdır. Ümumilikdə 4 dənə yataq otağı var. Burada da qəşəng, bax görsən, nə qəşəng istifadə ediblər, boşluğu doldurublar. Burada ümumi sanitar qovşağı və yenidən ikinci yataq otağı. Yataq otaqlarının da tavanın hündürlüyü 3.50-dir, bunu da qeyd edeyim. İsti döşəməlidir, yer laminatdır. Bilməyənlər üçün sual verim. Tam qazı, suyu, işığı hamısı qaydasındadır. Burada indi təbii ki, kameramız bilməm çəkə biləcək qəşəng bir dənə də güzgülü dolabı var. Və sonuncu, dördüncü yataq otağı, özünün yenidən sanitar qovşağı. Allah xeyir versin. Hər kimə nəsib olacaqsa, indidən xeyirli, uğurlu olsun. Zaten qiymətini orada bəzən bizə deyirsiniz ki, niyə qiymətini dollarla qeyd edirsiniz? Dollarla sizə görə deyil, xarici vətəndaşlara görədir. Bilirsiniz ki, mənim pərəstişkarlarım çoxdur, yəni xaricdən çoxdular, gəlib ev falan alırlar. Pakistanlı, Hindistanlı, hər millətdən var. Allah canlarını sağ eləsin. Onların da demək, bu evin qiyməti 495 min manatdır, start deyirik. Əgər sizin də evləriniz varsa, rahatlıqla işinizi bizə əmanət eləyə bilərsiniz. Bizim üçün fərq eləmir, köhnə tikili, təzə tikili. Yalnız bir şərtimiz var, çalışın Xəzər rayonu olsun. Görüşmək ümidi ilə, özünüzdən müğayət olun. Hələlik.